təhsilçilərə, əziz müəllimlər, kollektivimiz adından başda prezidentimiz, ali baş komandanımız Cənab İlham Əliyev olmaqla sizinlə bütün xalqımızı Novruz bayramı münasibətilə təbrik edirəm. Qarabağla Novruzunuz mübarək olsun. Bu ilki baharımız 30 il gözlədiyimiz baharlardan fərqli olaraq yurdumuza qələbə ilə gəlir. Bu qələbəyə biz prezidentimiz, ali baş komandanımız İlham Əliyev rəhbərliyi altında güclü ordumuzun və xalqımızın birliyi əsasında layiq olmuşuq. Yaşasın Azərbaycan xalqının birliyi. Var olsun müstəqil, azad Azərbaycan. Əziz xalqım, bahar bayramınız mübarək olsun. Arzu edirik ki, Novruz yurdumuza fərəh dolu günlər gətirsin. Xoşbəxtlik gətirsin. Səadət gətirsin. Sağlıq gətirsin. Bolluq gətirsin. Uğur gətirsin. Sülh əmin-əmanlıq gətirsin. Ruzi gətirsin. Aydın səma gətirsin. Bərəkət gətirsin. Happiness, joy and healthy life. Happy holiday. Şərlik gətirsin. Şərsi bir blaka pavun çəksin. Sevinç gətirsin. Tongallarımız gül, ocaklarımız yanar olsun.